Qəhrəman kimi diqqətə cəlb edib. Belə ki, turnir zamanı pəhləmanlar arasında dava düşüb. Əfqan Xaşalov və Tofiq Sadıqlar arasında yarım final görüşünün son hissəsində hesab 1-0 Tofiq Sadıqlının xeyrinə olarkən güləşçilər arasında qalmaqal baş verib. Video görüntülərindən də görmək olar ki, yarışı çox həvəssiz davam etdirən Xaşalov Sadıqlının hücumuna məruz qalır. Sonradan yarış ciddi davaya çevrilir. Xoşbəxtlikdən mühafizəçilər qalmaqalın böyüməsinə imkan verməyib.